8 fevral cümə axşamıdır. Saatlar 10 tamamı göstərir. Salam Bakıdasınız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Mən İslam Qədirli. Əziz tamaşaçılar, ötən gün fevralın 7-si Azərbaycan xalqı öz tarixində böyük bir günü yaşadı. Bəli, tarixə yazılan bir gün idi. Müstəqil Azərbaycan tarixində ilk dəfə idi ki, bütöv olaraq bütün ərazilərində prezidentliyə səs verdi. Təkcə prezidentliyə yox, qələbəyə, yeni müqəddərata səs verdi. Bir qədər sonra biz səs vermə nəticələrini və o cümlədən də digər məsələləri müzakirə eləyəcəyik. Olduqca açıq bir seçki keçirildi. Beynəlxalq müşahidəçilər var idi və təbii ki, olduqca bütün dünyanın gözü bu seçkilərdə idi ki, gözləntilər, suallar çox idi və bir qədər sonra bu gözləntilərə biz nə qədər cavab verə bildik və necə bir mənzərə əslində göstərdiyi bütün dünyaya. Azərbaycan xalqının bu seçkilərdəki aktivliyi olsun, iştirakı olsun. Bu, bütün bunlar nədən xəbər verirdi? Bir qədər sonra bu müzakirələrimiz olacaq, əziz tamaşaçılar. Yeri gəlmişkən, Mərkəzi Seçki Komissiyası ilə səs vermənin nəticələrini açıqladı. Sədr Məzahir Pənahov bildirib ki, prezidentliyə namizəd İlham Əliyev 92,5% səslə liderdir. İzləyirik. Bu sahada 125 seçki dairəsi üzrə mövcud olan 6537 seçki məntəqəsinin 6102-sindən, yəni 93,35%-ndən nəticələr Mərkəzi Seçki Komissiyasına daxil olmuşdur. Daxil olan bu protokollar üzrə etibarla hesab edilmiş səslərin sayı 4.651.473-ə bərabərdir və bu etibarlı səslər namizədlər arasında aşağıdakı kimi bölünmüşdü. Lider namizəd olan Əliyev İlham Heydəroğlu bu səslərin 4.281.625-i, yəni 92,5%-ni toplamışdı. Əliyev Fuad Ağasıoğlu 24.799, yəni 0,53%. Həsən Quliyev Qüdrət Müzəffəroğlu 81.799, yəni 1,76%. Mustafayev Elşad Nəbioğlu 31.033, yəni 0,67%. Mustafa Fazil Qəzənfəroğlu 92.980, yəni 2%. Nurullayev Razi Qulaməlioğlu 37.386, yəni 0,80%. Oruc Zahid Məhərrəmoğlu 101.851, yəni 2,19% səs toplamışlar. Xanımlar, beylər, təbii ki, qanunun olduğu yerdə onun pozuntuları da ola bilər. Ümumiyyətlə, bu cür ciddi siyasi hadisələrdə hər zaman iddialar qaldırılır və Mərkəzi Seçki Komissiyası həmin o sözü gedən qanun pozuntularından danışıb, qeyd edib ki, bütün faktlar hamısı araşdırılacaq və müvafiq addımlar atılacaq. İzləyirik. Əlbəttə, ola bilsin ki, bizim genə deyirəm, 6.6537 məntəqəmiz var bunların hansındasa və özü milyonlarla seçicilər iştirak ediblər, 10 minlərlə də komissiya üzvləri, 100 min ətrafında da müşahidəçilər və kütləvi informasiya vasitələrinin də maşallah sayı kifayət qədərdir ki, onlar da bu sayı belə əhəmiyyətli dərəcədə onları da əlavə edəsək, demək dəyişərlər. Bunların iştirakından baş verən istənilən tədbir dünyanın istənilən ölkəsində qüsursuz keçə bilməz, mümkün deyil. Və biz sizlə hesab edirəm ki, bundan sonraki addımlarımız ondan ibarət olmalıdır ki, hansı qüsurları əgər olubsa onu ciddi şəkildə araşdıraq, seçki məcəlləsinin tələbinə uyğun olaraq müvafiq qərarlarımızı qəbul edək və artıq bu proseslərin uzanmasına, yersiz uzanması üçün hesab edirəm ki, bir məna qalmır. Əsas məsələ odur ki, Mərkəzi Seçki Komissiyasına daxil olan sənədlər, müraciətlər ətraflı, əsaslı araşdırılmalıdır və ancaq ondan sonra biz, demək, öz fikrimizi hesab edirəm ki, ictimaiyyətə çatdıracağıq, iclas keçirəcəyik və orada qərar qəbul edəcəyik. Ötən gün, əziz tamaşaçılar, qeyd elədiyimiz kimi bütün dünyanın gözü Azərbaycanda keçirilən seçkilərdə idi. Bəli, iddialar var idi, bəli, gözləntilər var idi və necə keçdi, bütün dünyanın gözü qarşısında biz necə bir mənzərə sərgiləmiş olduq, Azərbaycan xalqı nəyi göstərdi? Əslində, beynəlxalq müşahidəçilər bütün bunlar barədə danışmağa artıq başlayıblar. Növbədən kənar prezident seçkisinin yekunlarına dair beynəlxalq müşahidəçilərin mətbuat konferansı keçirilir hazırda.
Təklif edirəm ki, bağlanaq və dinləyək görək, söhbət nələrdən gedir, nələri müşahidə ediblər, nələri açıqlayacaqlar, real olaraq dinləyəcək və davamında isə bir çox digər məsələlərə obyektiv şəkildə toxunacaq. Buyurun. Mən bir daha xatırladım ki, əziz tamaşaçılar, beynəlxalq müşahidəçilərin məhz mətbuat konferansı keçirilir. Təbii ki, növbədən kənar prezident seçkilərinin yekunlarına dair bir mətbuat konferansından söhbət gedir. Burada beynəlxalq müşahidəçilər məhz seçkilərdə nələri müşahidə etdilər, nələri gördülər, nələrə şahidlik etdilər, hər birini onların dilindən dinləyəcək. Dediyim kimi, bütün dünyanın gözü Azərbaycanda idi və bütün dünyada müəyyən suallar verən qüvvələr var idi, müəyyən gözləntilər olan qüvvələr var idi. Amma söhbətin tam olaraq necə olduğunu elə növbədən kənar prezident seçkilərinin seçkisinin yekunlarına dair mətbuat konferansında beynəlxalq müşahidəçilərdən dinləyəcək. Hazırda canlı şəkildə ora bağlanırıq mətbuat konferansına və bütün məlumatları dinləyirik. Buyurun. Bir daha xatırlatmaq istəyirəm əziz tamaşaçılar. Ötən gün Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirildi. Bəli, hazırda canlı şəkildə mətbuat konferansı başlayır deyə bağlantıda bir qədər gecikmə olur, amma biz bağlantını bir neçə dəqiqədən sonra tam olaraq reallaşdıracağıq və təklif edirəm ki, artıq son olaraq bir daha cəhd eləyək, ümid edirik ki, alınacaq və mən bir daha xatırladım ki, növbədən kənar prezident seçkisinin yekunlarına dair beynəlxalq müşahidəçilərin mətbuat konferansına bağlanırıq. Buyurun. Sağlıq deyəm və inşallah sizin şəhidlərinizə Allah rəhmət eləsin və inşallah siz da dərd görməyəsiniz. Heç vaxt, heç zaman. Bu çox çətin illərdir. 40 il, 45 il, 40 ilə baxan çox çətin günləridir Azərbaycan üçün. Və əlhamdülillah, yəni tükəndi. Əlhamdülillah, bitdi, tükəndi. Biz Bakıdaydık. Fakat Bakıdaydık. Bakı'dan yazıya çıkmadık. Bak. 7 mantaka, 8 mantaka. 8, tamam ya, sabah. Sabah. 7 mantakaya gittik. Ve her kimseyle onunla danıştık. Bir şey benim için çok önemliydi, mühimdi ki gördüm. Yani mesela bir nefer vardır. 70 yaşlıdır. Bir insanlar vardılar 25 yaşında. Bunlar hamısı gelirdiler ve elhamdülillah hanımların rolü çok ehemmiyetliydi. Yani bunu gördük, hanımlar maşallah maşallah çok aktif, çok faal. Yani çok çalışan, çok. Elhamdülillah her şey yaxşıdı burada. Elhamdülillah ve ben size tebrik edeceğim bu önemli ve büyük bayramımızı. يعني أولا نشكر القائمين على العملية الانتخابية والتي تمت في جو ديمقراطي وشفاف ونزيه وطبعا رأينا جميع الفئات العمرية من أول 21 سنة إلى حتى 89 سنة Mən ilk növbədə MSK-ya həqiqətən təşəkkür edirəm ki, seçkiləri bu cür yüksək səviyyədə həyata keçirilməsi üçün bütün əlindən gələni etmişdir və biz doğrudan da çox şəffaf, demokratik seçkilərin şahidi olduq və seçicilərin də burada ciddi aktivliyini müşahidə edirik. Yaş fərqi olmadan, hətta 80-dən yuxarı yaşı olan şəxsləri biz 89 yaşlı seçicinin biz seçkidə iştirakını müşahidə etdik. وطبعا كان في الفترة الصباحية الكثير من السيدات شاركوا في العملية الانتخابية وفي المساء كان خليط من السيدات والرجال. سهر تزدان خصوصا قادنların daha aktif olduğunu müşahid ettik. Günün ilerleyen saatlerinde akşam doğru gittiyse hem kişilerin hem de kadınların seçkide faal şekilde iştirakına şahit olduk. وبنبارك هذا العرس الديمقراطي اللي هو يعتبر أول نوع من تاريخه بعد التحرر ويعني ألف ألف مبروك ونشكركم جزيلا. Bu demokratik və şəffaf seçkiyə görə sizlərə həqiqətən çox təbrik deyirəm, mübarək olsun deyirəm, xeyirli olsun. وقبل كل شيء دعاءنا لكل الشهداء اللي بذلوا أرواحهم فداء للوطن لأذربيجان. Və təbii ki, unutmaq olmaz ki, şəhidlər Azərbaycan üçün öz canlarından, qanlarından keçiblər.
Şükran gezilen, şükran. Çok sağ olun, teşekkür ederim. Sağ olun, sağ olun, var olun inşallah. Bəli, tamaşaçılar, beynəlxalq müşahidəçilərin məhz deməli mətbuat konferansını izləmiş olduq, sualları cavablandırdılar. Təbii ki, proses davam etdikcə biz də təqdim eləməyə davam edəcəyik sizə, yekunlaşmayıb bundan. Yeri gəlmişkən, bəli, biz deyirik ki, dünyanın gözü üzərimizdə idi və ötən gün ölkə ərazisində baş tutan seçki prosesi artıq başa çatdı. Amerika Birləşmiş Ştatlarının elə Oracle Advisory Group təşkilatı da Azərbaycanda növbədənkənar prezident seçkisinin exit poll nəticələrini elan etdi. Bildirilib ki, seçicilərin 93,9% İlham Əliyevə səs verib. İzləyirik. President İlham Əliyev received 93.9% of the votes. Prezident İlham Əliyev 93.9% seçicilərin səsini almışdır. The six other candidates received the votes as follows. Digər 6 namizəd isə namizədlərin nəticələri isə növbətidir. Zahid Oruc received 1.8%. Zahid Oruc 1.8%. Fazil Mustafa received 1.5%. Fazil Mustafa 1.5%. Gudrat Hasanguliyev received 1.2%. Gudrat Hasanguliyev 1.2%. Razi Nurullayev received 0.9%. Razi Nurullayev 0.9%. Elshad Musayev 0.4%. Elshad Musayev 0.4%. And Fuad Aliyev 0.3%. Ve nihayet Fuad Aliyev 0.3% almıştı. Bəli, əziz tamaşaçılar, biz növbədən kənar prezident seçkilərində Azərbaycan xalqı olaraq necə bir mənzərə ortaya qoyduq? Gəlin danışaq məsələni millət vəkili Azər Badamovla. Azər mənim, xoş gördük sizi. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Təşəkkür edirəm dəvətimizi qəbul elədiyiniz üçün. Öncəliklə, istəyirəm həm də təbrik edeyim sizi. Təşəkkür edirəm. Mən hər birinizi təbrik edirəm. Bütün xalqımızı təbrik edirəm. Və ilk növbədə cənab prezidenti təbrik edirəm. Qarşıdan gələn 7 ildə ölkə başçımıza məsuliyyətli bir fəaliyyətində uğurlar arzulayıram. Təşəkkür edirəm, elə biz də həmçinin. Nazır müəllim, məlum məsələdir, bütün dünyanın gözü, mən bu ifadəni tez-tez səsləndirirəm, amma boşuna deyil. Bizim Azərbaycanın üzərindəydi, çünki müəyyən qüvvələrin, müəyyən bəlkə də fərqli gözləntiləri var idi bu seçkilərdən və fərqli iddialar da var idi, fərqli bəlkə də nələrsə eləməyi düşünürdülər və çoxlu da suallar var idi. Təbii ki, məlum məsələdir ki, bu sualların əksəriyyəti elə subyektiv fikirdən qaynaqlanan suallardır. Lakin Azərbaycan xalqı bəzi qüvvələrin gözlədiyindən tamam fərqli bir mənzərə sərgilədi bu seçkidə. Ümumiyyətlə, həm seçki prosesi belə göründü, həm də xalqın iştirakçılığını biz nəzərə alsaq, yaşından asılı olmayaraq, cinsiyyətindən, statusundan asılı olmayaraq hər kəsin iştirakçılığını nəzərə alsaq, sizcə necə göründü bu seçkilər və nələr göstərdiyi biz dünyaya? Təbii ki, Azərbaycan dünyanın diqqət mərkəzində idi və 7 fevralda keçirilən seçkilər böyük bir siyasi proses idi. Həm də ki, böyük bir imtihan kimi də qeyd edə bilərdim. Çünki bizim qələbəmizi həzm edə bilməyən dairələr var və onlar ölkəmizdə keçirilən seçkilərlə bağlı beynəlxalq auditoriyalarda müəyyən qədər mənfi reformalaşdırmağa çalışırdılar. Amma Azərbaycan xalqı yeni bir tarix yazdı. O tarix ki, ölkə başçısının yanında olmaqla 7 fevralda böyük bir izdihamla seçkilərdə iştirak edərək dəmir yumruğun yerində olduğunu bir daha nümayiş etdirdi. Bəli, beynəlxalq müşahidəçilərin də rəylərində də bunu görmək mümkündür. Beynəlxalq ictimaiyyətin diqqətində deyiləndə, əgər bizim ölkəmizə 700-800-ə yaxın beynəlxalq müşahidəçinin gəlməsi də təbii ki, beynəlxalq maraqdan irəli gəlir. Və seçkinin nəticələri açıqlanana qədər exit poll-un nəticələrinin açıqlanması və orada insanlar arasında aparılan rəy sorğuları zamanı ölkə başçımıza etimadın daha yüksək olduğunu qeyd etməsi təbii ki, bu reallıqdır. Yəni, xarici dairələr Azərbaycanda, Azərbaycan xalqının bu seçkilərdə belə yüksək aktivliklə nümayiş etdirəcəyini və ölkə başçısına belə yüksək səviyyədə dəstək göstərəcəyini gözləmirdi. Və biz seçkilər başa çatandan sonra beynəlxalq müşahidəçilərin rəylərindən görürük ki, Azərbaycanda keçirilən prezident seçkiləri bugün beynəlxalq səviyyədə keçiriləcək belə siyasi proseslər üçün bir nümunə kimi də qeyd edirlər. Çünki
Bəzi dairələr qeyd edirlər ki, Azərbaycanda demokratiya və insan haqları pozulur, demokratiya məhdudiyyətlər yaradır. Amma keçirilmiş seçkilərdə isə bunun tamamilə əksini onlar müşahidə etdilər. Və gördülər ki, Azərbaycan vətəndaşına heç nə deməyinə ehtiyac yoxdur və Azərbaycan vətəndaşına heç bir tədbir və təsir göstərməsinə ehtiyac yoxdur. Azərbaycan vətəndaşı öz iradəsini sərbəst şəkildə ifadə edə bilir və onlar könüllü şəkildə seçki məntəqələrinə axın etdilər və orada yaranan növbələr və insanların ölkə başçısına yenidən səs vermək istəyirləri təbii ki, ölkəmizin reallığıdır. Və bütün dünya bu reallığı görüb və mən hesab edirəm ki, ölkəmizə qarşı düşmən gözü ilə baxanlar və çirkin niyyətləri olanlar 7 fevralda keçirdiyimiz seçkilərdən bir ibrət dərsi götürəcəklər və görəcəklər ki, Azərbaycan xalqı dövlətin yanındadır və öz zəfərini heç nəyi dəyişmək fikrində deyil. Və o zəfərlə yeni bir dövlət qədər qoyur. Azərbaycan uzun illər idi ki, vahid bir amal üçün düşünürdü və arzuluyordu. O amal ölkə ərazilərinin bütövlüyün təmin olunması idi. Və o arzular işğaldan azad olunmuş ərazilərdə seçkilərin keçirilməsi ilə bağlı idi. 7 fevralda isə artıq Azərbaycan xalqının bu arzuları həyata keçirildi. Və işğaldan azad olunmuş ərazilərimizdə seçki məntəqələri qurularaq Azərbaycan vətəndaşı 30 il qaçqın və məcburi köçkün həyatı yaşamış bizim vətəndaşlarımız öz doğma, ata yurdlarında seçkiyə qatıldılar və ölkə başçısına öz məhəbbətini nümayiş etdirdilər. Təbii ki, bu bir növbəti zəfərimizdir. Və bu seçkilərdə təbii ki, çox təəssüflər olsun ki, köhnə kadrları çevirərək kölgə getirmək istəyən dairələrdə mövcuddur. Bunlar heç birisi Azərbaycan xalqının iradəsini əks etdirmir. Azərbaycan xalqı öz iradəsi 7 fevralda seçki məntəqələrə axın etməklə nümayiş etdirdi və bundan sonra Azərbaycan dövlət başçısı yeni bir siyasi güc alaraq yeni bir dövrə çox uğurla başlayacaqdır. Elədir. Və sizin sözünüzə qüvvət əslində həm də Azərbaycan xalqının öz iradəsini ortaya qoymasını biz elə seçkilərdən sonra da o sevincdə, o qələbədə, o bayram abı havasında görmüş olduq. Azər müəllim, şərhiniz, fikirləriniz üçün təşəkkür edirik. Vaxt ayırdığınız üçün xüsusilə çox sağ olun. Sağ olun. Həz tamaşaçılar, qaldığımız yerdən buraxılışımıza davam edirik. Qeyd elədiyim kimi, millət vəkili Azər Badamov qonağımız idi. Biz isə buraxılışımıza elə seçkilərlə bağlı danışmaqla davam edirik. Azərbaycanda növbədən kənar prezident seçkisi ilə bağlı bir digər exit poll nəticələri də açıqlandı ötən gecə və həmin nəticələri də bir daha istəyirəm ki, sizə təqdim edək. Gəlin izləyək. Exit poll nəticələri göstərir ki, sorğulanan seçicilərin səs verdiyi namizədlər üzrə paylanması belədir. So we have the exit poll results available for the candidates as follows. Aliyev Fuad 0.4%, statistik səhv 0.3%. Aliyev Fuad 0.4% for the among the candidates and with a margin of error 0.3%. Aliyev İlham 92.4%, statistik səhv 1.1%. Aliyev İlham with the results of 92.4% with an approximate margin of error 1.1. Əsən Quliyev Qüdrət 1.6% və statistik səhv 0.5%. Əsən Quliyev Qüdrət with a total voter results 1.6% and with a margin of error by 0.5%. Musayev Elşad 0.8% və statistik səhv 0.4%. Musayev Elşad with the results of 0.8% with a statistical error of margin by 0.4%. Mustafa Fazil 2%, statistik səhv 0.6%. Mustafa Fazil with 2% results with approximately statistical error of margin by 0.6%. Nurulayev Razi 0.6%, statistik səhv 0.3%. Nurulayev Razi 0.6% with a statistical margin of error by 0.3%. Və Oruc Zahid 2.2%, statistik səhv 0.6%.
And finally, Oruç Zahid with 2.2% of the results with a statistical error of margin by 0.6%. Təbii ki, sual oluna bilər. Ümumi nəticə artıq məlumdur. Nəyə görə biz exit poll nəticələrinə baxırıq? Əslam şaşlar, sözü gedən günün siyasi əhmiyyətini nəzərə almaqla, təbii ki, həmin günü biz yaddaşlara və tarixə bir daha həkk etməyi düşünürük. Və bir də təbii ki, bu günü yəni, bu formada görmək istəməyən qüvvələrində bir daha nəzərinə çatdırmağı planlayırıq ki, hər bir detalı ilə bu rəqəmlər yadda qalsın, hər bir detalı ilə bu rəqəmlər bir daha nəyə mesajdı daha dərindən anlayaq. İndi növbədən kənar prezident seçkisi ilə bağlı daha bir exit poll nəticələri də açıqlanmışdı və həmin rəqəmləri də bir daha yaddaşımıza və tariximizə həkk etmək naminə izləyirik. 92,6%-lə Əliyev İlham Heydəroğlu qazanmışdır. As you know, the first place in our exit poll as a result have been gained by Ilham Aliyev with 92.6%. Onu da qeyd edeyim ki, ikinci, yedinci yer arasında fərq o qədər cüzidir ki, yəni bunu xəta daxilində də hesab eləmək olar. Adətən tədqiqatlarda, sosioloji tədqiqatlarda nisbi xəta istifadə olunur. Və bu aldığımız nəticələrdə də demək olar ki, bunlar tamamilə nisbi xətanın çərçivəsindədir. Well, as you know, afterwards the candidates who engaged the second from second to the seventh place between themselves there were so minor changes that that's why once we collected the votes we use actually the statistical measure error method. Bir tam %16% səslə Nurullayev Razi Qulaməli oğlu with 1.16% the voters gave their votes to Nurullayev Razi Qulaməli oğlu. Aliyev Fuad Ağasıoğlu 0.84% ilə. Aliyev Fuad Ağasıoğlu had gained 0.84%. 0.58% ilə Mustafa Fazil Qəzənfəroğlu. Mustafa Fazil Qəzənfəroğlu 0.58%. Həsən Quliyev Qüdrət Müzəffəroğlu 0.46%. Həsən Quliyev Qüdrət Müzəffəroğlu 0.46%. Oruç Zahid Məhərrəm oğlu 0.37% səs. Oruç Zahid Məhərrəm oğlu 0.37%. Və 0.11%-lə Musayev Elşad Nəbioğlu 7-ci yerdə. Yəni, əslində bu 1-2-ci ilə 7-ci yer arasında gördüyünüz kimi elə bir ciddi fərq yoxdur. Xanımlar, beylər, indi Ukraynada bağlantı yaradacaq sizlə. Təbii ki, prezident seçkiləri ilə bağlı, seçkilərin nəticəsi ilə bağlı müxtəlif dövlətlərin liderlərindən də cənab prezident İlham Əliyevə təbriklər var. Onları da açıqlayacaq sizə. Lakin indi Ukraynada vəziyyət necədir? Bura gedək, çünki Ukraynada və dünyanın digər nöqtələrində də bilirsiniz ki, Azərbaycan səfirliklərində səsvermələr keçirildi. Azərbaycan vətəndaşları dünyanın digər nöqtələrində də səsvermələrdə iştirak etdilər. Lakin Ukrayna nəyə görə xüsusilə vacibdir? Çünki elə bir müharibədə, elə bir gərgin vəziyyətdə demək olar ki, atəş altında insanlar yenə də səs vermələrə gedirdilər. Təbii ki, bunun üçün Kiyev hökuməti bir vəziyyət yaratmışdı, bir stabil vəziyyət yaratmağa çalışmışdı. Amma necə oldu son durum, əməkdaşımız Mübariz Aslanovdan öyrənəcək. Mübariz, sabahınız xeyirli olsun. Mübariz, sabahınız xeyirli olsun. Salamlayırıq sizi. Aha, görünən odur ki, bağlantıda müəyyən qədər problem var. Bir qədər sonra biz də yenidən cəhd edəcəyik bağlantıya. Qeyd elədiyim kimi, Kiyev hökumətinin yaratdığı stabil şəraitə baxmayaraq, yenə də müharibə vəziyyətində olan bir ölkədən söhbət gedir ki, Azərbaycan vətəndaşları orada belə gedib səs vermələrində iştirak eləyir. Orada belə, necə deyərlər, öz demokratik hüquqlarına, belə desək, riayət eləyirlər. Aha, indicə aldığımız xəbərə görə biz bağlantını alındıra bilirik. Mübariz, yenidən sabahınız xeyirli olsun. Eşidirsinizmi bizi? Hər vaxtınız xeyirli olsun İslam. Ötən axşam, ötən gecə yenə Kiyev, ümumiyyətlə tək Kiyev yox, Ukraynanın şimal və cənub vilayətləri yenidən hava hücumlarına məruz qalıb. Ötən gün səhər-səhər edilən hücumlardan sonra Kiyevin demək olar ki, yarısı
işıqsız qalmışdı, elektrik enerjisiz qalmışdı. Axşama qədər bunun bərpası ilə bağlı məlumat verirlər. Yəqin ki, bugün səhər saatlarında bərpa olunur. Bu, eyni zamanda paytaxtına, rabitə sisteminə də təsir göstərir. Çünki ötən gün səhər-səhər bildirilir ki, hədəf alınan əsas nöqtələr enerji və rabitə nöqtələri olub. Eyni hücumlar bugün səhər-səhərə davam edib. İstər paytaxt Kiyevə gecə səhərə qədər hava həyatının siqnalı səngiməyib. İstərsə də cənub istiqamətində Xerson, Nikolayev, Dnepropetrovsk, Odessa vilayətlərinə dayanmadan hücumlar davam edib. Hətta bununla əlaqədar olaraq, bu hücumlarla əlaqədar olaraq ötən gün Azərbaycanın Ukraynadakı səfirliyində keçir yaradılan seçki məntəqəsində səs vermə hüququndan istifadə etmək üçün Odessa'dan gəlmək üçün geniş tərkibli bir Azərbaycanlılar, Azərbaycan vətəndaşları, seçicilər gələ bilmədilər. Onlar bu əvvəldən planlaşdırsalar da onların gəlməli olduğu nəqliyyat, hansı ki bu səfirlik tərəfindən təşkil olunmuşdu, Odessa'dan çıxa bilmədi, gələ bilmədi. Bu tək Odessa'da yox, bir neçə vilayətlərdə bu hal oldu ki, ötən gün seçicilər rahat Kiyevə gəlib məhz bu hava hücumu ilə əlaqədar olaraq, bu vəziyyətlə əlaqədar olaraq gəlib səs vermədə iştirak edə bilmədilər təəssüf ki. Lakin onlar əvvəlcədən planlaşdırmışdılar, hazırlaşmışdılar və artıq yola çıxmağa hazır idilər. Ümumilikdə isə ötən gün seçkilər Kiyevdə səfirliyimizdə baş tutdu. Baxmayaraq ki, səhər-səhər paytaxtda çox güclü hava hücumu ilə bu müşahidə olundu. Hətta səfirliyimizin o yerləşdiyi ərazidən çox da uzaq olmayan əraziyə partlayışlar oldu, böyük bir yanğınlar oldu. Lakin səs vermə baş tutdu. Təxminən bir 50% civarında seçicilər iştirak etdilər. Yerdə qalanlar dediyim kimi əsasən döyüş gedən bölgələrdən, təhlükəli bölgələrdən və həmin an hava hücumunun müşahidə edildiyi bölgələrdən çıxdı. Çox sizdən üzr istəyirəm, sözünüzü kəsmək məcburiyyətindəyim. Təbii ki, seçkilərin bu tərəfi və iki istiqaməti bizim üçün çox maraqlıdır. Həm oradan necə göründü Azərbaycandakı seçkilər və həm orada necə keçdi. Amma bu dəqiqə biz beynəlxalq müşahidəçilərin mətbuat konfransına bağlamaq məcburiyyətindəyik. Ümid edirik ki, növbəti dəfə yenidən cəhd eləyəcək bu məsələlərlə bağlı sizinlə bağlantıya. Yenidən qoşulmağa cəhd edəcək. Təşəkkür edirik buraya qədər verdiyiniz məlumatlar üçün. Əziz tamaşaçılar, qeyd etdiyimiz kimi Ukraynada seçkilər necə keçdi və Ukraynadan baxanda Azərbaycandakı seçkilər necə görünürdü? Bir qədər sonra əməkdaşımız Mübariz Aslanov bizə çatdıracaq. Lakin növbədən kənar prezident seçkisinin yekunlarına dair beynəlxalq müşahidəçilərin mətbuat konfransı davam edir. Az öncə biz bağlantı yaratmışdıq. Növbəti müşahidəçilərin də açıqlamalarını dinləyəcək. Buyurun. Kalın çizgilərlə çizərək söyləmək istəyirəm. Dün 42 ayrı mıntıkayı ziyaret ettik. Ben yurt dışında özellikle Avrupa ülkelerinde seçimlerde gözlemci olarak bulunmuş bir vakfın başkanıyım. Gerçekleşen seçimlerde Avrupa normlarının benzerini, aynısını veya daha değişik bir deyimle tıpkısını dün yaşadık. Medeni, adil, şeffaf ve büyük bir katılımla gerçekleşen bir seçim gördük. Arkadaşlarım ve ben gezdiğimiz 42 mıntıkada, tekrar söylüyorum, sabah saat 8'den akşam saat 5.15'e kadar 42 mıntıkayı gezerken gördüğümüz güzelliklerden birisi hanımefendilerin, bayanların sandıklara olan yüksek hakimiyetiydi. Ondan dolayı Azerbaycan kadınlarını kutluyorum burada. Bu bir. İkincisi, halk büyük bir çoğunlukla ve büyük bir dikkat ve itinayla kuyruklarda sabırla oy vermeyi bekliyordu. Demin konuşan şahsiyetin belirttiği gibi gence, yaşlıya bir arada rastladık ve onların oy kullanmalarındaki şeffaflığı arkadaşlarımla beraber müşahede ettik. Benim bir paragrafla söyleyeceğim söz şu olacaktır. Karabağ destanından sonra Azerbaycan yeni bir demokrasi destanı yaşadı. Söyleyebileceğim tek paragraflık cümle budur seçimle ilgili. Kaldı ki seçimler sırasında müşahede ettiğimiz
Bir diğer güzel durum da seçimleri yöneten arkadaşların nezaketi, katılımcılara gösterdikleri saygı ve itinadı. Bu da dikkate değer bir ölçüydü bizim için. Güler yüzle gelenleri karşılıyorlardı. Özetlemek gerekirse, dün gerçekleşen seçimler yalnız Azerbaycan için değil, Kafkas coğrafyası için, Türk dünyası için hayırlı bir geleceğin işaretidir. Gene dün gerçekleşen seçimlerde Azerbaycan halkının sandığa olan, oy vermeye olan yüksek alakası da ortaya çıkmıştır. Bu demokrasinin erdemidir. Demokrasinin faziletidir. Biz bunları müşahede ettik. Sözlerimin başında arz ettiğim gibi yüksek heyetinize, Batı'da çok değişik ülkelerde seçim izlemiş bir vakfın temsilcisi olarak söylüyorum, hiçbir fark yoktu ve demokrasinin bütün kuralları sandıklarda görüldü. İnanıyorum ki arkadaşlarımın da söyleyeceği birkaç söz olacaktır. Onları da dinlemek isteriz. Buyurun Sayın Özgür Beyefendi. Teşekkür ediyorum Sayın Başkan. Çok değerli basın mensupları, çok değerli katılımcılar. Biz bugün şunu çok samimi ve içten olarak söylemeliyiz ki çok demokratik, çok şeffaf, çok adil, her şeyden de öteye çok samimi bir seçime şahitlik yaptık. Bu çok önemli. Dünyaya anlatmak açısından, Türk coğrafyasını anlatmak açısından ve demokrasinin tüm ögelerinin birebir uygulandığı seçime şahitlik yapmaktan şeref duyduk, onur duyduk. Can Azerbaycan ile beraber olan uzun soluklu ilişkilerimizin gelişmesi bizler için çok önemli. Dolayısıyla biz burada çok değerli başkanımızın da biraz önce ifade ettiği gibi çok samimi olarak karşılandık. Bütün mıntıkalarda çok samimi bir şekilde sohbet ettik, fikir alışverişinde bulunduk ve inceledik. Bu incelemelerde bayanların, hanımefendilerin nezaketi, girişte ve çıkışta bize olan hoş ve samimi davranışlar bizi çok memnun etti ve her şey çok demokratik, şeffaf ve adildi. Ben bu seçimlerin hayırlı olmasını diliyorum. Memnuniyetimizi tekrar ifade ediyorum. Çok teşekkür ediyorum. Buyurun. Teşekkür ederim Sayın Başkanım. Kıymetli katılımcılar, Sayın Başkanımın ve kıymetli dostumun ifade ettiği gibi son derece şeffaf, medeni ve huzur içinde bir seçim geçirildi. Bunun yanı sıra beni ve Sayın Başkanımı da aynı duygularda olduğunu biliyorum. Karabağ'da oy kullanılan bir seçimde burada bulunmak bizim için bir şeref oldu. Bizim için ayrı bir mutluluk oldu. Yanı sıra bu seçimlerin Azerbaycan'a, tüm Türk dünyasına hayırlı olmasını diliyorum. Bu başarılı seçim için sizleri tebrik ediyorum. Teşekkür ediyoruz. Ben bir şey daha söylemek istiyorum. Sezgin Bey'e ilave olarak, bundan 5 yıl evvel bana deselerdi ki Azerbaycan'da seçim olacak, Şuşa'da, Haykendi'de Azerbaycan vatandaşları oy kullanacaklar. Bu güzel olayı bize yaşattığı için de Cumhurbaşkanı İlham Aliyev'i burada Marmara Grubu Vakfı olarak tebrik ediyoruz. Yalnız seçimi kazandığı için değil, bize
Azerbaycan'ın bütün topraklarında Azerbaycanlı olduklarını hisseden insanların sandığa gitmesini temin ettiği için de kendisine minnet ve şükranlarımızı sunuyoruz Türk dünyası adına. Ve sözlerimin bir arasında söyledim, gene tekrarlıyorum, İstanbul'da da bu sözü söyleyeceğim. Siz Karabağ destanından sonra dün bir demokrasi destanı yarattınız. Sizi kutluyoruz. Sizi kutluyoruz. Tabii bu arada biz gezdiğimiz seçim mıntıkalarında müşahede ettiğimiz bir diğer güzel olay da insanların sandığa sahip çıkmasıydı. Biz oy verme işine sandık diyoruz. Siz nasıl değer? Ses verme kutusu diyorsunuz. Biz ona sandık diyoruz. Sandığa, sizin tabirinizle ses verme kutusuna Azerbaycan milletinin sahip çıkışının bir alametini de dün gözlerimizde gördük. Bizim sözcüklerimiz bundan ibaret. Teşekkür ediyoruz sizlere. Tabii Türkiye'de bu seçimleri büyük bir dikkatle takip etti. Onu da bilmenizi isteriz. Yaşasın Türkiye. Hep birlikte. Yaşasın. Hep birlikte. Hep birlikte. Teşekkür ediyoruz. Teşekkür ederiz. Sağ olun. Bəli, əziz tamaşaçılar, beynəlxalq müşahidəçilərin seçki ilə bağlı açıqlamaları, belə desək, mətbuat konferansı davam etməkdədir. Biz beynəlxalq müşahidəçilərin məhz Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərində nələri müşahidə etdiklərini, nələrə şahid olduqlarını görürük, dinləyirik, eşidirik. Mən burada bir məsələni qeyd elədim. Beynəlxalq müşahidəçilərin mətbuat konferansından məncə Türkiyəli nümayəndənin bu cümləsi həqiqətən də qeyd aparılmağa layiq idi. Deyir, Qarabağ qələbəsindən, Qarabağ zəfərindən sonra Azərbaycan xalqı məhz bu seçkilərlə bir demokrasi destanı yazdı, deyir. Bu cümləni mən qeyd apardım xüsusilə. Əslində, Qarabağ zəfəri ilə bu seçkilərdə əldə edilən qələbənin bir paralel aparılmasını biz əslində seçkilərdən sonra da müşahidə etmiş olduq. Yəni, seçkilərdən sonra Azərbaycan xalqının biz sevincini gördük. Heydər Əliyev mərkəzinin həyətindəki o bayram qələbə abuhavasını gördük. Davamında insanların avtomobillərlə yollarda o sevinci bayramı necə qeyd etdiyini şahid olduq və eynisini biz 10 noyabrda da xatırlayırsınızsa şahid olmuşduq. Eynisini biz Şuşa azad ediləndə də görmüşdük, yaşamışdıq, hiss etmişdik. Baxın, bu eyni qələbə sevincinin yaşanılması əslində Azərbaycan xalqının bir daha bu seçkilərin əhəmiyyətini, tarixi və siyasi əhəmiyyətini nə qədər yaxından dərk etdiyini, nə qədər dərindən anladığını bir daha göstərir bizə. İndi, təbii ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğandan da Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərində inamlı qələbə qazanması münasibəti ilə Prezident İlham Əliyevə təbrik məktubu var. Məktubu elə Erdoğan ünvanlayıb və məktubda qeyd edilir ki, qardaş Azərbaycan xalqı tərəfindən yenidən lider seçildiyinizin təkcə ölkələrimiz arasındakı bənzərsiz münasibətlər baxımından deyil, bölgəmizin uzun illərdir ehtiyac duyduğu sülh və sabitliyin bərqərar olması baxımından da böyük bir nailiyyət olduğunu düşünürəm. Bu baxımdan müzəffər lider kimi seçkiləri uğurla başa vurmağınızdan sonra böyük əmək sərf etdiyiniz Ermənistanla müzakirələrin də sülh müqaviləsinin imzalanması ilə nəticələnəcəyinə ümid edirəm. Onu da qeyd edeyim ki, Türkiyə lideri fevralın 7-sində Prezident İlham Əliyevə zəng də eləyərək seçkilərdə inamlı qələbə qazanması münasibəti ilə səmimi qəlbdən təbrik etdi. Prezident, dövlət başçısı diqqətə və təbrikə görə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana təşəkkürünü bildirdi. İndi, əziz tamaşaçılar, biz bütün bu danışdığımız məsələləri millət vəkili Aydın Hüseynovla müzakirə edəcəyik. Aydın müəllim verilişimizin qonağıdır. Aydın müəllim, sabahınız xeyirli olsun. Eşidirsinizmi bizi? Sabahınız xeyir. Təşəkkür edirəm dəvətimizi qəbul elədiyiniz üçün, vaxtınızı ayırdığınız üçün. Öncə istəyirəm ki, təbrik edeyim sizi və başlayaq söhbətimizə bu formada. Az öncə mən bayaq açıqladım, istəyirəm bir daha səsləndirim bu çıxışı. Biz Beynəlxalq Müşahidəçilərin Mətbuat Konferansını izləyirik və mütəmadi şəkildə bu konferansa bağlantılar yaradırıq. Az öncə də Türkiyəli nümayəndədən belə bir açıqlama oldu. Dedi ki, Qarabağ zəfərindən sonra Azərbaycan xalqı bu seçkilərdən bir demokrasi destanı yazdı, demokratiya destanı yazdı. Əslində, çox vacib, çox maraqlı bir açıqlama idi. Çünki biz həqiqətən də
dünyaya bunu göstermiş olduq ve biz seçkilərdən sonraki qələbə sevincinə baxanda da elə sanki 10 noyabr tarixini xatırlamış olduq. Azərbaycan xalqı hər iki zəfəri eyni şəkildə qeyd elədi. Eyni hissiyatla, eyni bayram abu havası ilə. Necə göründü bu sizə? Buyurun. Siz çox düzgün və gözəl bir müqayisə apardınız. Doğrudan da 7-si fevral seçkiləri bizə 10 noyabr qələbəsini xatırlatdı. 10 noyabr zəfərini xatırlatdı. Çünki bu seçkinin özü də bir zəfər seçkisiydi. Bu seçkinin özü də bizim fəxr edəcəyimiz bir seçki oldu. Və tarixə yazılan bir seçki oldu. Nə üçün? Çünki bu seçkilər bizim uzun illər, 30 il ərzində işğalda olan Qarabağımızda, Xankəndimizdə keçirildi. Və seçkimizin ən qürur verici məhz anı odur, dəyəri odur, tarixi odur. Əlbəttə, siz də bayaq qeyd etdiniz, eyni zamanda seçki çox böyük seçici fəallığı ilə nümayiş olundu, müşahidə olundu və insanlarda böyük bir ruh var idi, insanlarda böyük bir sevgi var idi, sevinç var idi. Çünki biz zəfər tariximizdən sonra bütün ərazilərimizdə bu seçkini keçirdik. Tarix yazdıq. Qələbə tarixini biz yenidən başqa bir tarixlə tamamladıq. Bütün ərazilərdə seçkilərin keçirilməsindən söz düşmüşkən, Aydın müəllim, üzr istəyirəm, deyəsən sözünüzü kəstim, amma məncə davam etdiyiniz istiqamət elə mənim, belə desək, verəcəyim istiqamətdir, verəcəyim sualla bağlıdır. Seçkilərin elə ilk olaraq Azərbaycanda bütün ərazilərdə keçirilməsi məsələsi, işğaldan azad olunmuş ərazilərdə də seçici fəallığı və ölkə başçısının özünün Xankəndidə səs verməsi. Bütün bunlar sanki dünyaya növbəti bir mesaj idi. Buyurun. Bəli, dünyaya bir növbəti mesajdır. Çünki biz öz haqlı, ədalətli bir qələbəmizi əldə etdik, torpaqlarımızı işğaldan azad etdik, suverenliyimizi bərpa etdik və ölkə başçısının Xankəndində səs verməsi isə dünyaya bir daha bir mesaj oldu ki, Xankəndi Azərbaycanın əbədi və əzəli torpağıdır. Biz bu torpaqlara qayıtmışıq, biz bu torpaqlarda yaradıcılıq, quruculuq işləri həyata keçiririk. Azərbaycanın məqsədi beynəlxalq hüquqa söykənərək, öz suveren hüquqları çərçivəsində demokratik, dünyəvi bir yoldur və dünyaya biz yeni-yeni layihələr həyata təqdim edirik. Digər tərəfdən Azərbaycan Qarabağdakı minalardan çox böyük əziyyət çəkir. Bugün o mina terroru davam edir və dünyanın özü bu məsələlərə susur, yana yanaşır. Yəni ki, seçkilərin keçirilməsi məlumdur ki, hər bir seçki, ölkələrdə keçirilən seçki digər ölkələrdə çox həssaslıqla və diqqətlə izlənir. Azərbaycan da bugün dünyanın diqqət mərkəzində olduğu üçün Azərbaycanda gedən bu proses xüsusilə prezident seçkiləri bütün dünya mətbuatında işıqlandırılır. İnsanlar görür, cəmiyyət, bütün dünya ictimaiyyəti bunu görür və Azərbaycana diqqət bir daha deyək ki, cəmlənir. Və burada da Azərbaycan öz sözünü bir daha deyir. Xankəndində seçkimizin keçirilməsi, bax bu, dünyaya olan mesajın böyük bir parlaq nümunəsidir. Çünki Azərbaycanın tutduğu yol bir daha deyək, haqq yoludur, ədalət yoludur, demokratik yoldur. Və bu yolla Azərbaycan uğurla davam edəcək. Bax, bizim bayaq sizdən təqdimatda dediniz, bizim türk qardaşlarımız da bu ifadəni və bu fikri səsləndirib. Azərbaycan bu seçkilərlə dünyaya yeni bir demokratik seçki prinsiplərini və nümunəsini ortaya qoydu. Və mən hesab edirəm ki, Azərbaycan xalqının istəyini ifadə edən, iradəsini ifadə edən bu seçki eyni zamanda bir daha fikri təkrar deyirəm. Dünyanın özünə seçki mədəniyyətini, seçki yüksəkliyi, seçki demokratikliyini qoydu və bir daha Azərbaycanın nailiyyətlərinin gələcəkdə daha çox olacağı bax, bu seçkilərin nəticələri ilə səciyyələnir. Çünki Azərbaycan xalqı birləşib, öz torpağını azad etdi, öz suverenliyini bərpa etdi və bugün də bir siyasət ətrafında, Heydər Əliyev siyasətinə söykənən bir kurs ətrafında birləşib, nailiyyətlərimizi daha da genişləndirəcəyik. Və sözünüzə qüvvət Aydın müəllim, Azərbaycan xalqı həm də müstəqil Azərbaycana, demokratik siyasətə və parlaq gələcəyə əslində səs vermiş oldu. Təşəkkür edirik bugün vaxtınızı ayırıb, bizlə bu müzakirə iştirak etdiyiniz üçün. Mən təşəkkür edirəm.
Möhtəşəm. Əziz tamaşaçılar, buraxılışımıza davam edirik. Bir daha xatırladım ki, millət vəkili Aydın Hüseynov bizim qonağımız idi. Fikirləri üçün bir daha təşəkkürlərimizi bildiririk. Buraxılışımıza isə son olaraq mən istəyirəm ki, elə Prezident İlham Əliyevə gələn təbriklərlə davam edeyim. Özbəkistan Prezidenti Şavkat Mirziyoyev də Prezident İlham Əliyevə zəng eləyib. Özbəkistanın dövlət başçısı Azərbaycanlı həmkarının növbədən kənar prezident seçkilərində inamlı qələbə qazanması münasibəti ilə təbrik eləyib. Ölkəmizin daha da inkişafı və xalqımızın firavanlığı naminə prezidentlik fəaliyyətində yeni uğurlar arzulayıb. Prezident İlham Əliyev göstərilən diqqətə və təbrikə görə Şavkat Mirziyoyevə minnətdarlığını ifadə eləyib. O cümlədən, Belarus Prezidenti Aleksandr Lukaşenko da Prezident İlham Əliyevə zəng eləyib. Aleksandr Lukaşenko da Azərbaycanlı həmkarını prezident seçkilərində inamlı qələbəsi münasibətilə təbrik eləyib, ona ölkəmizin inkişafı və firavanlığı naminə uğurlar arzulayıb. Bundan başqa, dövlət başçısını təbrik edənlər siyahısında Macaristanın baş naziri Viktor Orban, Çin sədri Si Jinping, İraq prezidenti Əbdüllətif Camal Rəşid, Tacikistanın rəhbəri Əmomədli Rəhman da var. İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəyəsidən də təbrik mesajı gəlib. O mesajında dövlət başçısı İlham Əliyevin yenidən prezidentliyi dövründə iki ölkə arasında dostluq, qardaşlıq münasibətlərinin və əlaqələrin yüksələn xəttlə inkişaf etməsinə şahid olacağından əminliyini ifadə edib. Dost, qardaş ölkə olan Pakistan da təbriklər edənlər arasındadır. Prezident Arif Alvi sosial media hesabında dövlət başçısı İlham Əliyevi seçkilərdə qələbə qazanması münasibəti ilə təbrik edib. Əziz tamaşaçılar, biz təbii ki, efirin əvvəlindən xalqın bu qələbə sevincindən danışırıq, insanların küçələrə axışmasından, Heydər Əliyev mərkəzinin həyətində, o cümlədən digər rayonlarda, mərkəzi parklarda, mərkəzi ərazilərdə toplanıb bu günü, bu seçkinin nəticələrini bayram etməsindən danışırıq. Lakin kadrları hələ ki izləməmişdik. Təklif eləyirəm ki, həmin o kadrlara da bir nəzər salaq. Mən bir daha xatırladım, prezident seçkisinin ilkin nəticələri açıqlanır, açıqlanmaz xalq qələbəni qeyd etmək üçün küçələrə axışdı və paytaxt sakinlərinin həmin bu sevincini təqdim edirəm sizə. Təbii ki, əziz tamaşaçılar, elə sözü gedən qələbə sevinci Naxçıvan şəhərində də, Gəncədə də, Azərbaycanın bir çox digər bölgələrində də yaşandı. Naxçıvan şəhərində də, məsələn, Prezident İlham Əliyevə dəstək yürüşü hətta keçirildi və s. kimi, yəni Azərbaycanın hər bir bölgəsində bu qələbə sevincini müşahidə etmiş olduq. İndi, müşahidə demişkən, beynəlxalq müşahidəçilərin mətbuat konferansı davam etməkdədir, əziz tamaşaçılar və təklif edirəm ki, yenidən bağlantı yaradaq və bu dəfə kimlər danışacaq, hansı ölkədən olan nümayəndələr danışacaq, onları izləyəcəyik. Mən bir daha xatırladım ki, biz ilk olaraq şərq ölkələrindən olan nümayəndələrin şərhlərini dinlədik. Az öncə, bir neçə dəqiqə öncə isə Türkiyədən olan müşahidəçilərin, nümayəndələrin də fikirləri, müşahidələrinin nəticələri açıqlandı və elə beynəlxalq müşahidəçilərin mətbuat konferansı davam etməkdədir və vaxt aşırı müxtəlif ölkələrdən olan müşahidəçilər və nümayəndələr fikirlərini açıqlayırlar. Təklif edirəm ki, növbəti müşahidəçilərin də elə fikirlərini dinləyək, əziz tamaşaçılar. Buyurun. Tamam, bir neçə dəqiqədən sonra yenidən bağlantıya cəhd eləyəcək, çünki dəyişir, hər dəfə yeni müşahidəçilər gəlir və tam olaraq yerləşdiklərində biz bağlantını yaradacağıq sizlə. İndi aldığımız xəbərə görə, bəli, artıq müşahidəçilər fikirlərini açıqlamağa başlayıblar. Buyurun, izləyək. Bilərik, mən dediyim kimi, biz 9 dənə seçki məntəqəsində olmuşuq. Belə, bəzi yəni, texniki problemləri bizə söylədilər, orada çalışan xanımlar, amma düşünürəm ki, bunları da onlar öz, yəni, layiqincə həll etməyə çalışırdılar. Я даже пошел бы больше и сказал бы, что если бы по всему миру стандарты проведения президентских выборов в Баку 7 февраля соблюдались, то можно было бы констатировать, что мы почти достигли совершенства. Мы мировое сообщество. Далеко не везде критерии подготовки выборов
столь высоки, как в Азербайджане. Hatta bundan artığını da deyərdim ki, yəni ki bütün dünyada ümumiyyətlə seçki prosesinə hazırlığı biz nəzərə alsaq, yəni müqayisə etsək, deyərdim ki, Azərbaycanda keçirilən, yəni keçirilmiş seçki, yəni seçkilərin təşkili standartları bir çox ölkələrdən daha da üstün idi. Çünki məhz seçkilərin hazırlıq prosesi ilə bağlı o meyarlar yəni bütün ölkələrdə belə səviyyədə olmur. Подождём. Наверняка будут и критические замечания. Мы по достоинству их будем оценивать. Gözləyək. Yəqin ki, tənqid edici hansısa bəyanatlar da olacaqdır və biz də onları müvafiq səviyyədə qiymətləndirəcəyik. Спасибо вам большое. Təşəkkür edirəm. Пойдем на другую конференцию. İndi isə gedək digər mətbuat konfransına. Uza qaldığımız yerdən davam etməkdəyik. Elə seçki ilə bağlı son xəbərləri oxuyuram hal-hazırda və əziz tamaşaçılar, bəli, paytaxt sakinlərinin o cümlədən ölkə ərazisində digər regionlarda yaşayan vətəndaşlarımızın da tam olaraq, belə desək, bu seçkilərdəki qələbə ilə bağlı sevinci davam etməkdədir. Bəli. İndi əziz tamaşaçılar, Naxçıvan şəhərində qeyd etdiyim kimi prezident İlham Əliyevə də dəstək yürüyüşü keçirildi. Yürüyüşə yüzlərlə insan qatıldı. Yürüyüş şəhərin Babək məhəlləsindən Heydər Əliyev prospektinə kimi davam elədi. Yürüyüşdə yerli sakinlər İlham Əliyevin seçkilərdəki qələbəsini Azərbaycan bayraqları və səsləndirdikləri şüarlarla qeyd etdilər. Şəhərdə dövrə vurdular. Baxaq. Eyni sevinç, eyni ab-hava elə Gəncədə də yaşandı. Həmin anları da təqdim edirik sizə. Baxaq. Bəli, Azərbaycan xalqı ötən gün tarixi hadisəyə şahidlik elədi. Suveren ərazilərimizdə ilk dəfə prezident seçkiləri keçirildi. Seçki prosesini müşahidə etmək üçün 800-ə qədər beynəlxalq müşahidəçi qeydiyyatdan keçmişdi. Onlardan bir neçəsi də Rusiya nümayəndələri idi. Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirildi, amma necə keçirildi və beynəlxalq müşahidəçilərin yaddaşında necə qaldı? Əziz tamaşaçılar, bir daha xatırladım ki, təbii ki, hazırda beynəlxalq müşahidəçilərin mətbuat konfransı keçirilir və canlı şəkildə onların müşahidələrini paylaşırlar. Amma öncə həmin o Rusiyalı nümayəndələri dinləyək, davamında mətbuat konfransında da bağlantılar olacaq. Baxmayaraq ki, Azərbaycanda prezident seçkiləri dəfələrlə keçirilib, lakin bu xüsusi seçkilərdir. Çünki Azərbaycan xalqının tarixində mühüm yer tutur. 10 illiklər sonra ilk dəfədir ki, torpaqlarını işğaldan azad edən, qalib Azərbaycanın Qarabağda daxil olmaqla bütün ərazilərində seçki keçirilib. Onu vurgulamaq istəyirəm ki, bu seçki ən yüksək beynəlxalq standartlara cavab verəcək səviyyədə təşkil olunub. Biz müşahidələrimiz zamanı bunun şahid olduq. İştirak etdiyimiz bütün seçki məntəqələrində vətəndaşlar səslərini vermək üçün uzun növbəyə dayanmışdılar. Biz Azərbaycan xalqını seçki prosesinin bitməsi münasibəti ilə təbrik edirik. Поздравляем азербайджанский народ с завершением выборов. Бәлі, әcnəbi müşahidəçilər seçki təəssüratlarını bölüşüblər, əziz tamaşaçılar. Bildiriblər ki, səsvermənin yaxşı keçməsi üçün bütün tədbirlər görülüb. Gəlin ayrı-ayrı, belə desək, beynəlxalq müşahidəçilərin bir fikirlərini dinləyək. Baxırıq.
Мы с утра были сегодня в Сумгаите. Там несколько, около десятка участков обошли. Səhər Sumqayıtdaydık. 10 seçki məntəqəsində olduq. Sonra da Bakıda işimizi davam etdirdik. Harada olduqsa bütün seçki məntəqələrində çoxlu sayda insan görürük. Növbələr yaranıb. İnsanlar arasında çox böyük fəallıq müşahidə edirik. Doğrudan da seçicilər səs verməyə sanki bayrama gedirmişlər kimi gedirlər. Aydın görünür ki, insanlar bu seçkilərin əhəmiyyətini anlayırlar. Azərbaycan üçün mühüm tarixi gündür, çünki müstəqillik əldə etdikdən və ərazi bütövlüyü bərpa edildikdən sonra bütün ölkədə ilk dəfə seçkilər keçirilir. Səhər tezdən böyüklər, yaşlı nəsil gəldi və indi istər gənclər, istərsə də orta yaşlılar, hər kəs öz konstitusiyon borcunu yerinə yetirmək, bu seçkilərdə fəal iştirak etmək üçün gəlir. Məncə bu gözəldir. Düşünürəm ki, hər şey çox gözəl olacaq. Я думаю, что всё будет хорошо и всё получится. Əziz tamaşaçılar, səsvermə prosesini izləyən bir digər ölkə, Mərakeşdən qatılan nümayəndə heyəti də Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərinin şəffaflığından əmin olduqlarını vurğuladı. İzləyirik. Seçki məntəqələri açılan ilk saatlardan başlayaraq, müxtəlif seçki məntəqələrində olmuşuq. 11 seçki məntəqəsində seçki prosesini izləmişik. Seçici fəallığı yüksəkdir. Səs vermə prosesi rahat, şəffaf və düzgün şəkildə keçirilir. Məntəqə seçki komissiyasının əməkdaşları seçiciləri siyahlar üzrə qəbul edir. Onların qaydalara uyğun olaraq səs vermədə iştirakını təmin edirlər. Yaşlı insanların, qadınların və gənclərin gəlib rahat şəkildə səs vermələrinin şahidi olmuşuq. Səs vermə prosesinin yaxşı keçməsi üçün bütün tədbirlər görülüb. Müşahidə apardığımız bütün seçki məntəqələrində bizi çox yaxşı qarşıladılar və ünvanladığımız bütün suallara dolğun cavab verdilər. Biz əmin olduq ki, Azərbaycan demokratik ölkədir. Bi demokratiyyətihi və bi hudurihi mükəttəf fi hada al-urs demokratik. Bəli, qeyd edeyim ki, növbədən kənar prezident seçkisini 7 beynəlxalq və regional təşkilat müşahidə edirdi. Ümumilikdə 790 beynəlxalq müşahidəçi qeydiyyatdan keçmişdi. Əziz tamaşaçılar, təbii ki, balaca bir rəqəm deyil və bütün bu beynəlxalq müşahidəçilərin hər birinin də fikirləri olduqca əhəmiyyət kəsb eləyəcək bu proses ərzində və biz də açıqlamağa davam eləyəcəyik sizə. Bu arada növbədən kənar prezident seçkisinin yekunlarına dair beynəlxalq müşahidəçilərin mətbuat konfransı keçirilməkdə davam eləyir və bir qədər sonra bu bağlantılarda sizə olacaq. Salam Baku yekunlaşdıqdan sonra belə Baku News-da bu bağlantıları siz gün ərzində izləyəcəksiniz və ümumilikdə nəticələrin və istərsə də prosesin gedişatı barədə beynəlxalq müşahidəçilərin fikirlərinin nəslində açıqlamalarının, müşahidələrinin əhəmiyyəti təbii ki, Azərbaycanın dünya miqyasında və dünyanın və müəyyən qüvvələrin gözünün qarşısında necə bir mənzərə sərgilədiyinin əslində bariz nümunəsidir və göstəricisidir. Həm də təbii ki, Azərbaycanın özünü kiməsə sübut eləmək üçün bir ehtiyacı olmasa da, hər zaman subyektiv fikirlərdən irəli gələn müəyyən iddialar olur, xüsusən də Azərbaycan öz müstəqilliyini təsdiq edəndən sonra, xüsusilə də bu, belə desək, ərazilərimiz işğaldan azad olunandan sonra məlum məsələdir ki, bu cür iddia və təxribatların sayı getdikcə artmaqdadır. İndi beynəlxalq müşahidəçilər necə müşahidə ediblər və nələrin şahidi olublar seçki ərzində izləyirik. Villa Villegas, Meksika ölkəsindən gəlmişəm və Meksikada mən milli vəkil kimi işləyirəm və Azərbaycana bu növbədən kənar seçkilərdə müşahidəçi kimi mən iştirak eləmişəm və çox şadam sizinlə bu günlərdə burada olmağıma. Sizin suallarınız varsa mən açıqlamalar verərəm. Çox sağ olun. En cuantos puntos de elección ha estado y cómo los ha visto, puede dar alguna información? Sí, creo que sí. El día de ayer estuvimos visitando aproximadamente un poco más de 10 puntos de lo que en México le llamamos casillas o centros de votación. Nos tocó estar desde el inicio de la elección, en su apertura, hasta el cierre final. Bəli, dünən ərsi gün ərzində biz 10 dənə seçki məntəqəsində olmuşuq və deyə bilərəm ki, Meksikada keçirilən kimi seçki prosesləri də eyni şəraitdə keçirilir və biz səhər saat 8-dən seçkilərin bitirən saatına qədər seçki məntəqələrdə olmuşuq. ¿Qué ha llamado la atención de ustedes durante su visita a estos centros de votación?
Una de las cosas que de manera particular más me llamó la atención a mí es la similitud que tenemos en cuanto al proceso electoral que tienen ustedes. Realmente el proceso que se lleva a cabo aquí en el día de la elección entre México, por ejemplo, y Azerbaiyán es muy, muy parecido en todos y cada uno de sus procesos. Əsas məqamlardan biri, mənim diqqətimi cəlb edən bir məqam oldu ki, Azərbaycanla və Meksika arasında olan seçki proseslərinin oxşarlığı idi. Eyni şəraitdə, eyni vəziyyətdə, necə ki bizim ölkəmizdə Meksikada seçkilər keçirilir və həmin o şəraitlərdə mən Azərbaycanda müşahidə edə bildim. ¿Ha estado usted alguna vez en Karabaj o en Hankendi? Sí, esta es mi segunda oportunidad que tengo de visitar Azerbaiyán. Hace un año aproximadamente lo visité en ese momento como presidente del grupo de amistad de la Cámara de Diputados entre México y Azerbaiyán y tuve la oportunidad de visitar Karabaj. Bəli, bu mənim ikinci gəlişimdir Azərbaycana. Öncə, bir il öncə mən Azərbaycanda olmuşdum və dostluq qrupun sədri kimi, Meksika və Azərbaycan parlamentlər arası dostluq qrupun sədri kimi mən Azərbaycanda olmuşdum və o zaman Qarabağda və Şuşada olmuşdum. Gracias. Un gusto. Muchas felicidades por su elección. Çox şad oldum və sizi təbrik edirəm bu seçkilərlə. Sağ olun. Bəli, xanımlar, beylər, Salam Bakuda buraxılışımıza qaldığımız yerdən davam edirik. Seçkilərlə bağlı açıqlamalar davam etməkdədir və biz hazırda qonağımız millət vəkili Ceyhun Məmmədovla məsələni, seçki prosesini və dünənin necə yatdı qaldığını müzakirə edəcəyik. Ceyhun müəllim, sabahınız xeyirli olsun. Sabahınız xeyir, xoş gördük. Xoş gördük sizi, təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. O cümlədən təbrik edirik sizi. Yoxum mənim, təbii ki, biz indi beynəlxalq müşahidəçilərin mətbuat konferansı vasitəsilə elə onların müşahidələrinə, onların belə desək, fikirlərinə nəzər yetiririk. Bu mətbuat konferansı davam etməkdədir hazırda da. Və belə desək, görünən mənzər ondan ibarətdir ki, bəli, Azərbaycan bütün dünyada demokratik seçkilərin keçirildiyi, obyektiv seçkilərin keçirildiyi bir mərkəz kimi yadda qaldı. Və ümumilikdə, sizcə bu seçkilər necə tarixə düşdü? Bu il keçirilən 7 fevral növbədən kənar prezident seçkiləri. Buyurun. Mən də həm sizi, həm xalqımızı təbrik edirəm, hesab edirəm, çox qürurlu günləri yaşayırıq. Seçkilərin keçilməsi məsələsinə gəldikdə hesab edirəm ki, bu seçkilər bir çox məqamla xüsus olaraq yadda qaldı. Birinci, biz dünəndən etibarən həm müxtəlif müşahidəçilərin, həm ayrı dövlətlərin parlament nümayəndələrinin, müəyyən digər ekspol, həyata keçirən təşkilatların rəylərinə baxırıq. Həqiqətən də Azərbaycan özünün müstəqillik tarixində ən uğurlu seçkilərdən birinə imza atdı. Bu seçki ilə bağlı biz bir neçə məqamın üzərində durmaq istəsək, hesab edirəm birinci seçici fəallığı, hansı ki bunu bütün müşahidəçilər, xüsusilə də xarici müşahidəçilər qeyd edirdilər. Xüsusilə də onu qeyd etmək lazımdır ki, insanlarımız növbələrə durmuşdular. Növbələrdə durub bu seçkilərdə səs verməyə çalışırdılar. Bunu izləmək həqiqətən çox qürur verici idi. Burada digər bir məsələ isə Xankəndində, Xocalıda, Xocavənddə, ümumiyyətlə işğaldan azad olunmuş ərazilərdə 26 seçki məntəqəsinin fəaliyyət göstərməsidir və burada olan insanlarımızın da bu prosesdə fəal iştirak etməsini biz xüsusi qeyd etməliyik. Mən düşünmürəm ki, mən bugün bir yazı yazmışdım. Düşünmürəm ki, kimisə çox üzr istəyirəm, sözünüzü kəsmək məcburiyyətindəyim. Çox vacib məsələlərə toxunursunuz və bir qədər sonra əslində sizin bu toxunduğunuz seçici fəallığını biz Azərbaycan xalqının əslində seçkilərdəki tarixi və siyasi əhəmiyyəti dərk etməsi ilə əlaqələndirəcək bir qədər sonra. Və məsələ ondan ibarətdir ki, bizdə bildiyiniz kimi beynəlxalq müşahidəçilərin mətbuat konferansı davam etməkdədir və vaxt aşırı biz bu mətbuat konferansına bağlamaq məcburiyyətində olacağıq. Sizin təbii ki, məcburi sözünüzü kəsəcəyik, amma sizi bağlantıda saxlamaq istəyirik, çünki sizin də fikirləriniz, o müşahidəçiləri birlikdə izləyib, dinləyib, sizin də fikirlərinizi almaq çox xoş olacaq bizə. İndi təklif edirik ki, hazırda səhv etmirəmsə, İqor Karaçenko açıqlamalar verir, elədirmi? Və digər, belə desək, Rusiyadan olan səhv etmirəmsə, müşahidəçilərin mətbuat konferansı keçirilir hazırda.
İndi, mən bir daha xatırladım ki, mətbuat konferanslarından çox maraqlı əslində tezislər, fikirlər qaldırılır, açıqlanır və az öncə biz Türkiyəli bir nümayəndənin də fikirlərinə nəzər saldıq. Belə desək, adi mətbuat konferansında səsləndirdiyi bir fikir idi, amma bir tezis kimi məncə xüsusilə qeyd aparılmalıdır. Deyir ki, Azərbaycan xalqı Qarabağ zəfərindən sonra bu seçkilərdə bir demokrasi dastanı yazdı. Əslində, sizin də qeyd etdiyiniz kimi bu məsələ əslində dünyaya verilən bir mesajdır. Bir qədər sonra unutmayaq, bu məsələyə qayıdacağıq və mətbuat konferansını təklif edirəm ki, izləyək bir yerdə. Знаете, вы вот господин Маркова спросите, я не знаю, что. Переводчик, здравствуйте. Да. Я интересуюсь, где я могу сесть на перевод. Ну вот сбоку, наверное. Господин Ющенко подойдет? Он подойдет, да. Если тебе не сложно, будем уходить, ты не мог бы, я просто буду контролировать, но напомни, что я куртку забрал, ты ее положил вот здесь, чтобы не оставил. Хорошо. Кто у нас командует? Да. Даш, я командую или кто-то от организаторов командует? Я понял. То есть мы начинаем, да? Можно сюда, пожалуйста? Да. Угу, я вижу. Здравствуйте, уважаемые друзья. Начинаем нашу пресс-конференцию по итогам работы мониторинговой группы «Гражданский диалог» на президентских выборах в Азербайджане 7 февраля 2024 года. Группа «Гражданский диалог» была организована 15 лет назад представителями разных стран, которые считают своим необходимым долгом содействовать развитию гражданского общества и гражданского диалога между обществами различных стран мира. В том числе одно из направлений деятельности – это участие в мониторинге выборов в различных государствах. Группа принимала участие в качестве наблюдателей в более чем 10 разных выборах в различных странах мира, в том числе и ранее в Азербайджане. На этих выборах группа включала в себя около 20 наблюдателей, которые были разбиты на 4 основные группы и посетили за время выборов около 30 избирательных участков. Более подробные, точные данные, они с этими точными цифрами будут сегодня переданы в Центр Сберком. Сейчас как раз готовится отчет, он будет опубликован на английском языке. Да. Dostlar, hoş gördük, hoş gelmişsiniz. Biz vətəndaş dialoqunu təmsil edirik burada. Vətəndaş, можно микрофон? Hoş gördük, hoş gelmişsiniz. Biz burada vətəndaş dialoqu qrupunu təmsil edirik. Bizim Vətəndaş Diyaloqu qrupu 15 il bundan öncə təsis olunmuşdur.
Qrupun başlıca məqsədi müxtəlif ölkələrdə vətəndaş cəmiyyətinin inkişafına kömək olmaqdır, dəstək olmaqdır. Və bizim fəaliyyətimizin bir istiqaməti həmçində müxtəlif seçkilərdə monitoring etməkdir, seçkiləri izləməkdir. Və biz burada Azərbaycanda da təmsil olunmuşuq və 20 nəfərdən ibarət müşahidəçi qrupudur. İndiyə kimi biz 10 müxtəlif seçkiləri izləmişik, monitoring etmişik, həmçinin Azərbaycanda bundan öncə də. Və bu dəfə də növbədən kənar prezident seçkilərində fevralın 7-sində müşahidəçi qismində qeyd etdiyim kimi 20 nəfərdən ibarət heyətlə 20 nəfər 4 qrupa bölünmüşdür. Və biz təqribən 30 seçki məntəqəsinə başvurduq, orada müşahidə apardıq. Müşahidəmizin nəticələri haqqında biz Mərkəzi Seçki Komissiyasına hesabat hazırlayırıq. O hesabat ingilis dilində tərtib olunacaqdır. Qrupa vəcəlt sibə mnogih deputatov Qusarsını Dumı, başınsı oyuz nəhə yüvləyətsə çənmi Qrupa Drujba Rəsiyə-Azərbaycan, многие из них являются депутатами многих созывов, имеют огромный политический опыт, участие, в том числе вот, наблюдение за выбранными процессами в различных странах мира. Кроме того, группа включает ряд очень видных, хорошо известных экспертов, ну, некоторых вы хорошо знаете, такие как Игорь Короченко, или таких, например, как директор ВЦИОМ Валерий Федоров, это, вы, наверное, знаете, самый главный социологический центр в России на протяжении последних десятилетий. Həmçinin də qeyd etmək istərdim ki, bizim bu qrupun tərkibində Rusiya Dövlət Dumasının millət vəkilləri də iştirak edirlər çox sayda. Onların arasında həmçinin Azərbaycanla Rusiya Federasiyası arasında dostluq qrupunun da üzvləri vardır və bu insanlar kifayət qədər geniş siyasi təcrübəyə sahib olan siyasi xadimlərdir. Onların arasında sizin də yaxşı tanıdığınız ekspertlər var, cənab Igor Karoçenko onların arasındadır. Həmçinin də cənab Valeri Fedorov, o Rusiyada əsas sosioloji araşdırmalar mərkəzinə rəhbərlik edir. Здесь также принимают участие представители российского парламента Алексей Журавлев, руководитель партии «Родина», Алексей Чепа, представляющий партию «Справедливая Россия», и Александр Ющенко, представляющий Коммунистическую партию Российской Федерации. Ve aynı zamanda da burada diğer partiyaların nümayəndələri də vardır. Bunlar arasında cənab Журавлевdur, «Родина» партиясından, həmçinin də digər Spravliva Rusiyanın təmsilçisi buradadır. Burada Rusiya Komünist Partiyasının nümayəndəsi də cənab Yushchenko da buradadır. Yəni geniş heyətlə təmsil olunmuş. Меня зовут, если кто не знает, Сергей Марков, я директор Института политических исследований, депутат Государственной Думы 5-го созыва и доверенное лицо Владимира Путина с 2011 по 2018 год и член Совета по внешней оборонной политике. İ rəqvaditir bu qrupu qrazanski diyalog. Həmçinin də məni tanımayanlar üçün deyim, adım Sergey Markovdur. Mən siyasi tədqiqatlarla məşğul olan bir şəxsəm. Siyasi tədqiqatlar mərkəzinin direktoriyam. 2011-ci ildən 2018-ci ilə qədər dövlət başçısı Vladimir Putinin etibar etdiyi şəxs olmuşam. Yəni onun etibarı əsasında fəaliyyət göstərmişəm siyasi tədqiqatlar sayəsində. Həmçinin də mən xarici siyasi araşdırmalar istiqamətində də komitəyə rəhbərlik edirəm. Общий наш вывод о выборах президента Азербайджана заключается в том, что выборы прошли в соответствии с строгом соответствии с избирательным правом и конституцией Азербайджана. И в строгом соответствии с принципами демократических, свободных, честных и справедливых выборов, которые затверждены в многочисленных документах международных организаций и в целом в международном праве. И эти выборы в полной мере отразили волю народа Азербайджана. Qeyd etmək istərdim ki, seçkilərlə bağlı bizim ümumi
rəyimiz, müşahidəmiz odur ki, seçkilər seçki hüququna və seçki tələblərinə tam uyğun şəkildə baş tutmuşdur. Azərbaycan Respublikasının konstitusiyasında və həmçinin də beynəlxalq hüquq sənədlərində qeyd olunan bütün müddəalara və tələblərə seçki ilə bağlı demokratik, azad, sərbəst, dürüst şəkildə baş tutmuşdur və tam mənada seçicilərin iradəsini əks etdirir. Поэтому поздравляем Ильхама Гейдаровича Алиева с убедительной победой на президентских выборах, а остальных кандидатов поздравляем с участием в честных, свободных, справедливых демократических выборах. Odur ki, fürsətdən istifadə edərək mən cənab prezidenti təbrik edirəm. Bu seçkilərdə, Azərbaycanda keçirilən növbədən cənab prezident seçkilərdə inamlı qələbəsi münasibəti ilə təbrik edirəm. Eyni zamanda da digər namizədləri şəffaf, dürüst və ədalətli demokratik seçki prosesində iştirak imkanları münasibəti ilə iştirak etdiklərinə görə təbrik edirəm. Поскольку многие из нас представляют Россию, мы также выражаем полную уверенность, что отношения между Россией и Азербайджаном будут в дальнейшем развиваться в том позитивном направлении, в котором они развиваются и до этого времени. И мы уверены, что президенты Азербайджана и России Ильхам Алиев и Владимир Путин будут делать все для укрепления этих отношений во благо двух государств. Həmçinin də nəzərə alaraq ki, biz burada Rusiyanı təmsil edirik, eyni zamanda biz fürsətdən istifadə edərək Rusiya ilə Azərbaycan arasında münasibətlərin müsbət şəkildə cərəyan edəcəyinə dair inamımızı bildirmək istərdik. Buna əminik və həmçinin biz əminik ki, iki ölkənin rəhbərləri, başçıları, Prezident Putin və həmçinin də Prezident Əliyev xalqlarımızın və dövlətlərimizin münasibətlərinin indən sonra da inkişaf etməsində Her şey edecekler bunun için. Посещая избирательные участки, мы были очень приятно поражены очень высокой явкой на этих выборах. Очереди большие из людей, которые хотели обязательно отдать свой голос на этих выборах. Müşahidələrimiz sırasında bir şey de qeyd edeyim ki, bizə sözün yaxşı mənasında seçkilərdə seçicilərin yüksək səviyyədə iştirakını qeyd etmək istərdik. Belə ki, seçki məntəqələrinin qarşısında növbə var idi. Öz səsini bildirmək üçün, səs vermək üçün məntəqələrə gələn insanların növbəsini müşahidə etdik. Впрочем, эта высокая явка, она прогнозировалась экспертами и объясняется она тем, что выборы эти носят необычный характер, уникальными являются, потому что это первые выборы, которые проходят в независимом Азербайджане на всей территории Азербайджана, включая Карабах. Можно сказать, что избиратели шли на эти выборы не только проголосовать за президента Ильхама Алиева, который стал в связи с победой в Карабахской войне национальным настоящим героем народа. Но они пришли, ходили проголосовать и за то, что Карабах – это Азербайджан. И каждый из них, я думаю, пуская бюллетень в урну, в это время говорил себе «Ильхам Алиев президент, а Карабах – это Азербайджан». Seçkilərdə seçicilərin yüksək səviyyədə iştirak etməsi proqnozlaşdırılan idi. Yəni, biz bunu öngörə bilirdik ki, yüksək səviyyədə iştirak olacaqdır. Amma bu seçkiləri fərqləndirən, digər seçkilərdən fərqləndirən cəhət o idi ki, ilk dəfə müasir Azərbaycanın tarixində seçkilər bütün Azərbaycan ərazisini, həmçinin də Qarabağı əhatə etmişdir. Və seçicilər seçkiyə gələrkən tək səslərini bildirmək üçün deyil, həmçinin də İlham Əliyevi bir milli qəhrəman kimi görüb gəlirdilər. Ona milli qəhrəmana bir səs vermiş kimi səs verirdilər və seçki qutularına bülletenləri salarkən onlar sanki deyirdilər, yaşasın prezident İlham Əliyev və Qarabağ Azərbaycandır.
Я уверен, что все международные организации и государства будут вынуждены признать эти выборы честными и справедливыми. Мен эминем ки бүтүн бейнелхалк тешкилатлар бу сечкилери эдалетли ве азат кечтиğini эйтираф этмели олажаклар. Из недостатков, которые наша миссия может отметить, их было немного, они носили технический характер, и они не могли исказить волеизъявление народа Азербайджана. Но мы бы отметили то, что не на всех избирательных участках были информационные стенды о всех кандидатах. Оки галды чатышмазлыклара, онлар джюзи чатышмазлыкларыйды. Ve daha çok texniki xarakter daşıyırdı. Ve bu çatışmazlıklar seçicilerin serbest şekilde rey ve fikirlerini ifade etmek fırsatını, imkanını təhrif etmirdiler, pozmurdular. Ve bunlar daha çok, yani biz bir neçə seçki məntəqəsində bunu gördük, namizədlər haqqında informasiya stendleri, informasiya löfələri kifayet kadar değildi. Yani bunu biz cüzi çatışmazlık kimi qeyd edə bilərik. Также, наверное, можно подумать о том, чтобы увеличить количество избирательных участков, все-таки, чтобы людям можно было поменьше стоять в очередях, потому что некоторые из них пожилые, и это было достаточно сложно. Это не наше дело вмешиваться, естественно. Но мы, как вот люди, которые участвовали наблюдателями в десятках различных выборов, можем дать такую рекомендацию. Düzdür, biz indi müdaxilə etmək səlahiyyətində deyilik, amma bir tövsiyə olaraq məsləhət görərdik ki, gələcəkdə seçkin məntəqələrinin sayı artırılsın ki, insanlar uzun müddət və xüsusilə yaşlı insanlar uzun müddət növbədə qalmasınlar. Biz bunu onlarla müxtəlif seçkilərdə müşahidəçi qismində iştirak edən tərəf olaraq tövsiyə edirik. На этом я передаю слово своим коллегам. Прежде всего, решите дать слово Игорю Короченко, главному редактору журнала «Национальная оборона» и немного других достаточно должностей. Пожалуйста, Игорь Юрьевич. Мен инди сөзү «Милли Мюдафия» журналының баш редакторына, джанап Игорь Короченко'я вермек истердим. Онын дигер вазифелер да бар, ама элелик буну кейд эдирем. Мы присутствовали в качестве наблюдателей на 6 избирательных участках. Кейд олундугу кими, биз 6 сечки мэнтэгэсинде, мюшаэдэчи гисминде иштирак эттик. Должен отметить очень высокий профессионализм и отличное качество подготовки выборов. Могу сказать, что члены избирательных комиссий, наблюдатели, которые присутствовали на избирательных участках, которые мы посетили, все было организовано четко, безупречно, профессионально, я считаю, по самым высшим стандартам, которыми могут быть охарактеризованы все выборные процессы. Qeyd etmək istərdim ki, bizim getdiyimiz, bizim müşahidə etdiyimiz seçki məntəqələrində hər şey çox yüksək səviyyədə təşkil olunmuşdur. Peşəkarcasına təşkil olunmuşdur. Və qeyd etmək istəyirəm ki, komissiyanın üzvləri də və müşahidəçilər də öz funksiyalarını sərbəst şəkildə icra edə bilirdilər və heç bir qüsur olmadan, tamamilə qüsursuz şəkildə seçkilər baş tutmuşdur. Беспрецедентно высокая явка. Ни одна из тех так называемых демократических стран в Евросоюзе, включая Францию, которые пытались там учить всех нас демократии, не могут даже похвастаться такой явкой. Это показатель зрелости азербайджанского гражданского общества и высокой ответственности избирателей за то, чтобы их голос, их вклад реально определял будущее страны. Потому что президент – это олицетворение государства. И люди шли голосовать за того кандидата, который, по мнению
azerbaycanского народа должен вести страну вперед. Bilirsiniz mi, mən burada həmçinin də seçicilərin yüksək səviyyədə iştirakını qeyd etmək istərdim. Seçicilərin iştirakı prezidenti olmayan səviyyədə olmuşdur. Yəni, nə Avropa İttifaqı, nə bizi demokratiya dərsi verməyə çalışan Fransa və digərləri belə seçicilərin yüksək səviyyədə iştirakıyla qururlana bilməzlər ki, Azərbaycan bunu nümayiş etdirdi və bir vətəndaş cəmiyyətinin yetkinliyinin təzahürü oldu Azərbaycan, nümunəsi oldu və burada seçicilər onların üzərinə düşən məsuliyyəti nümayiş etdirdilər və ölkənin gələcəyinə dair öz fikirlərini, öz iradələrini nümayiş etdirdilər ki, burada məsələ həqiqətən də Azərbaycanın prezidenti simasında gələcəyinin ifadə olunduğunu gördük. Победа Ильхама Алиева, она не просто предопределена была всенародной поддержкой его курса, но она и, я считаю, в историческом контексте абсолютно естественна, потому что мы видим сегодняшний сложный, турбулентный мир, очень много рисков, угроз, опасностей. И, безусловно, голосование за человека, который восстановил силы своей политической воли опытом десятилетий государственного строительства, суверенитет и территориальную целостность Азербайджана. Разумеется, люди голосовали именно за такого политика. Политика, который отражает национальные интересы, не подвержен никакому давлению извне, и с которым азербайджанский народ связывает свое будущее на долгие десятилетия вперед. Ильхам Алиевин галебеси artıq xalqın iradəsi ilə öncədən mən deyərdim ki, müəyyən olunmuşdur. Çünki xüsusilə indiki tarixi kontekstdə və çox dəyişkən və turbulent bir şəraitdə dünyada cərəyan edən bu turbulent prosesləri nəzərə alaraq belə bir qeyri-müəyyən və dəyişkən şəraitdə bir çox risklərin mövcud və bir çox təhlükələrin mövcud olduğu şəraitdə xalqa məhz belə təcrübəli, xalqına sadiq rəhbər lazım idi ki, o lazım olan təcrübə ilə, iradəsi ilə Azərbaycanın suverenitetini və ərazi bütövlüyünü təmin etdi və xalqın maraqlarını ifadə edir. Все друзья Азербайджана, ведущие политики, поздравляют Азербайджан и господина Ильхама Алиева с этой убедительной победой. Мы видим вал поздравлений. В России мы рады, безусловно, тому выбору, который сделал азербайджанский народ, потому что в лице Ильхама Алиева мы видим не только выдающегося политика современности, а это так, но и большого друга России. Президента Российской Федерации Владимира Путина и президента Азербайджана Ильхама Алиева связывают самые добрые, искренние, уважительные отношения. Это фундамент нашей дружбы, нашего взаимодействия. И, безусловно, в лице Азербайджана мы видим надежного стратегического союзника, важнейшего торгового экономического партнера Российской Федерации. Bilirsiniz mi, Azərbaycanın dostları və bir çox siyasətçilər, siyasi xadimlər, dövlət rəhbərləri İlham Əliyevin inamlı qələbəsi münasibəti ilə Azərbaycanı təbrik edirlər və bu təbriklərin küllü sayda olduğunu görürük. Biz Rusiyada da bu qələbəyə sevinirik. Çünki həqiqətən də sözün əsl mənasında müasir zamanın görkəmli siyasi xadiminin qələbəsidir və eyni zamanda da o Rusiyanın da dostudur və biz Vladimir Putinin və İlham Əliyevin timsalında həqiqətən də bu dostluğu aydın şəkildə görürük. Onların arasında olan mehriban, qarşılıqlı hörmət və səmimiyyət əsasında olan münasibətlər bizim ölkələrimizin münasibətlərinin təməlidir, bir fundamentidir və Azərbaycanla Rusiya indən sonra da siyasi, iqtisadi və ticari sahələrdə tərəfdaş olmaqda davam edirlər. Ну, конечно, все мы с интересом ждём реакции Запада, особенно тех стран Евросоюза, которые на протяжении, ну, последних нескольких месяцев
выступали с различной критикой в адрес Азербайджана. Но что интересно скажет сегодня президент Франции господин Макрон? Что скажут депутаты Европарламента, Совета Европы? Будут молчать или поздравят азербайджанский народ и господина Ильхама Алиева? Что они могут предъявить сплоченному мнению азербайджанского народа, который выбрал с феноменальным результатом поддержки, который не снится ни одному западному политику своего лидера Ильхама Алиева? Мне кажется, что им надо принести поздравления, отбросить неконструктивную критику, если они на это способны, и работать над общим безопасным будущим. Но посмотрим, как будут развиваться события. Я вот лично с большим интересом жду сегодня реакции, по крайней мере, целого ряда европейских лидеров. Будут молчать или поздравят Азербайджан, или будут злобно шипеть, ну а результат уже, как говорится, предопределен. Очень такая ситуация достаточно интересная. Bilirsinizmi, çox maraqlı bir vəziyyət yaranıb. Məni maraqlandıran, Azərbaycanda baş tutan, növbədən kənar prezident seçkiləri ilə bağlı, nəticələri ilə bağlı Qərbin reaksiyasıdır. Görəsən, Macron, Fransanın prezidenti və digər Avropa İttifaqının üzvü olan dövlətlərin rəhbərləri Azərbaycandakı seçkilərlə bağlı, nəticələrlə bağlı reaksiyaları nə olacaq? Təbrik edəcəklərmi Azərbaycan xalqını? Təbrik edəcəklərmi Azərbaycanı? Yoxsa əsassız tənqidlərinə davam edəcəklər? Çünki biz bilirdik ki, bütün bu müddət ərzində, seçkilərə qədər olan müddət ərzində onlar Azərbaycana qarşı tənqidlərini yürüdürdülər. Bəs indi nə deyəcəklər? Xalqın belə fenomenal şəkildə, yüksək səviyyədə iradəsini bildirərək cənab prezidenti dəstəkləməsi fonunda nə deyəcəklər? Susacaqlar mı? Sükut mu olacaq? Yoxsa başqa bir reaksiya? Mən əslində onlara tövsiyə edərdim ki, onlar əsassız və dağıdıcı tənqiddən əl çəksinlər və Azərbaycan xalqını həqiqətən də bu fenomenal nəticə ilə bağlı təbrik etsinlər. Amma yenə də baxarıq, gözləyərik. Mən tövsiyə edərdim ki, onlar yenə də konstruktiv mövqe tutub gələcəyə yönəmli davransınlar. Ну и в заключение хотел бы сказать, что ход истории остановить невозможно. Азербайджан будет выдвигаться и дальше на позиции одной из ведущих стран международного сообщества. Мы искренне рады еще раз поздравить азербайджанский народ и господина президента Ильхама Алиева, который поведет Азербайджан вперед к новым успехам, достижениям. Я уверен, отношения дружбы и сотрудничества с Россией будут развиваться по всем направлениям. Yenə də yekunda mən bildirmək istərdim ki, tarixin gedişatını saxlamaq, onu əngəlləmək mümkün deyil. Və Azərbaycan bu mənada gələcəyə doğru inamlı bir addım atdı və Azərbaycan beynəlxalq cəmiyyətin, ictimaiyyətin çox layiqli oyuncusu olaraq öz mövqeyini davam etdirəcəkdir. Mən Azərbaycan xalqını təbrik edirəm və əminəm ki, cənab prezident İlham Əliyev Azərbaycan xalqını yeni nailiyyətlərə doğru öz ardınca aparacaqdır və Rusiya ilə münasibətlər də olduğu kimi inkişaf edəcəkdir. Уважаемые друзья, кто предоставит слово Алексею Журавлеву, депутату Государственной Думы, лидеру партии «Родина», одному из наиболее ярких звезд российского современного парламента. Он давно вот, друг Азербайджана, неоднократно подвергался даже как бы жесточайшим атакам в этой связи, но твердо продолжает свою линию, которая поддерживается избирателем. Пожалуйста, Алексей. Dostlar, мен cənab Алексей Журавлева söz vermək istərdim. Родина партиясының рәхбәридір, Русия думасының милләт вәкілідір, депутатыдыр və ümumiyyətlə çox parlaq bir şəxsdir. Mən sizə bir şey deyim ki, o Azərbaycanın həqiqətən də sadiq dostudur. Baxmayaraq ki, ona qarşı dəfələrlə həmlələr olmuşdur bu mövqeyinə görə. Amma o
yenə də inadla Azərbaycanın dostu olmaqda davam etmişdir. Buyurun, cənab Curavlyov. Спасибо большое. Я рад всех приветствовать. И коротко, потому что коллеги уже, собственно, обо всем сказали. Я хотел бы сказать, что, конечно, что меня больше всего здесь порадовало, и в какой-то степени стало гордым за то, что азербайджанский народ весь в связи с этими выборами сплотился как нация. Это очень важный момент. Əziz dostlar, sizi salamlayıram. Artıq həmkarlarım bir çox məqamları qeyd etdilər, təkrar etməyəcəm. Sadəcə deyim ki, Azərbaycan xalqı adına çox sevindim. Bir fərəh hissi duydum ki, Azərbaycan xalqı lazım olan anda belə həmrəylik, səfərbərlik nümayiş etdirdi. И если говорить о выборах, то три основные составляющие части выборов были 100% выполнены. Это легитимность, это конкурентность и это прозрачность выборов. Все они были сделаны на 100%. Только предвзятый человек может говорить о том, что это было не так. Bilirsiniz mi, mən 3 seçkilərlə bağlı 3 əsas məsələnin 100% təmin olunduğunu qeyd edə bilərəm. Bunlar seçkilərin legitimliyidir. Burada seçkilər zamanı mübarizədir, rəqabətdir və eyni zamanda da şəffaflıq, seçkilərdə şəffaflıq. Hər üç şərt 100% təmin olunmuşdur və yalnız qərəzli şəxs bunu dana bilər. И сплоченная нация здесь должна сейчас уже переходить к мирным абсолютно действиям. И надо заметить, что очень много придется сделать. Вот я посмотрел небольшую там статистику, что разрушено было за вот это время оккупации практически 20% территории Азербайджана, 900 населенных пунктов, 150 тысяч домов было разрушено, 693 школы, 6 тысяч предприятий, 160 тысяч мостов и другой инфраструктуры. Представляете, вот это вот все вам предстоит сделать. Поэтому мы должны и Россия, и Азербайджан развивать свое сотрудничество для того, чтобы вот это все восстановить как можно быстрее. Bilirsiniz mi dostlar, həqiqətən də xalqın həmrəyliyi sevindirir, amma artıq dinç işlərə, yəni əminaman şəraitdə dinç işlərə keçmək vaxtıdır. Görüləcək işlər həddindən artıq çoxdur. Mən işğal dövründə Azərbaycana dəymiş zərəri və bu zərərlə bağlı, yəni ərazinin 20%-ni işğalı ilə bağlı olaraq dəymiş zərəri və zərərlə bağlı bəzi statistik rəqəmlərlə tanış oldum və həqiqətən də dəhşətli rəqəmlərdir. Yəni 900 yaşayış məntəqəsi, 150 min ev, 693 məktəb, 6 min müəssisə və 160 min müxtəlif körpü infrastrukturu dağıdılmışdır tamamilə. Yəni bütün bunları bərpa etmək üçün külli sayda işlər görülməlidir ki, Rusiya da bu istiqamətdə Azərbaycana kömək edəcəkdir və bu işlərin öhdəsindən gəlmək üçün. Поэтому я могу лишь тут поздравить президента и Ильхама Алиева с выборами, прекрасными выборами. Сказать, пожелать всего-всего самого доброго. Быть во главе такой нации непросто. Это серьезное испытание. Но благодаря его отцу была создана фактически Азербайджанская республика. И я уверен, что у нее большое будущее. Поэтому сердечно вас всех поздравляю. Dostlar, Спасибо. Mən səmimi qəlbdən sizi təbrik edirəm. Mən cənab prezidenti seçki nəticələri ilə bağlı, seçkilərlə bağlı, olduqca yüksək səviyyədə seçkilərlə bağlı təbrik edirəm. Və bütün xoş arzularımı çatdırmaq istərdim ki, həqiqətən belə bir millətin rəhbəri olmaq heç də asan deyil, şərəflidir, heç də asan deyil. Amma mən əminəm ki, bu misiyanın öhdəsindən gələcəkdir və
prezidentin atası Heydər Əliyevin təməli qoyduğu bu dövlətin inkişaf yolunda cənab prezident yenə də öz uğurlu fəaliyyətini davam etdirəcəkdir. Təşəkkür edirəm. Спасибо, Алексей. Я хотел предоставить слово Александру Ющенко. Александр Ющенко, депутат Государственной Думы многих созывов, один из тоже очень ярких депутатов, постоянно выступающих в российских средствах массовой информации на протяжении многих лет, является также членом группы дружбы России и Азербайджана в российском парламенте. Пожалуйста, Александр. Mən sözü cənab Aleksandr Yushchenko'ya vermək istərdim. Cənab Aleksandr Yushchenko Rusiya Dumasında bir neçə dəfə, bir neçə çağırışda millət vəkili olmuşdur və çox parlaq şəxsdir, çox fəal şəxsdir. Eyni zamanda Rusiya-Azərbaycan Parlament Dostluq Qrupunun da üzvüdür. Kütləvi informasiya vasitələrlə də çox ünsiyyətdə olan şəxsdir. Cənab Yushchenko, buyurun, söz sizindir. Добрый день, уважаемые коллеги. В первую очередь, мои коллеги уже сказали основные выводы из того процесса наблюдения, который мы провели вчера на многих избирательных участках. Мы принимали участие в качестве международных наблюдателей во многих странах. Но я бы хотел отметить такой момент здесь. У избирателей в Азербайджане высочайшая дисциплина. Dostlar, mən sizə bir şey qeyd etmək istərdim. Artıq həmkarlarım bir çox bizim müşahidə təəssüratlarımızı və nəticələri dilə gətirdilər. Biz bir çox ölkələrdə müşahidəçi qismində seçkilərdə iştirak etmişik. Lakin Azərbaycanda mən xüsusilə seçicilərin yüksək nizam intizamını qeyd edərdim. Выборы президента Азербайджана проходят в условиях мирового противостояния, глобального противостояния системы. Определенно в условиях двойных стандартов западных стран, в условиях двойных стандартов Европейского Союза и Парламентской Ассамблеи Совета Европы, которые будут всегда искать какие-то определенные моменты и вопросы, зачастую будут провоцировать эти действия. Выборы прошли в высочайшей дисциплине, и люди показали свою сопричастность к тому победному курсу, которым ведет президент Ильхам Алиев. Bilirsiniz mi, Azərbaycanda növbədən kənar prezident seçkiləri çox böyük dünyəvi qarşı durma şəraitində baş vermişdir. Yəni hal-hazırda qlobal miqyasda qarşı durma şəraitində keçən və xüsusilə ikili standartlar dünyada təəssüf ki, təşəkkül tapan ikili standartlar şəraitindəki Qərb, Avropa İttifaqı, Parlament Assambleyası və digərləri irad bildirəcəklər. Onlar nöqsan axtarmağa, qərəzli şəkildə nöqsan axtarmağa çalışacaqlar. Müxtəlif provokasiya xarakterli bəyanatlar verəcəklər. Amma bütün bunlara baxmayaraq, insanlar tam şərbəst şəkildə öz iradələrini Azərbaycanda ifadə etdilər. Для того, чтобы побеждать в таком глобальном противостоянии от стран, которые выбрали свою суверенную политику, необходимы три основные условия. Первое – это мобилизация всех ресурсов. Второе – единство и сплочение населения. И третье – современная экономика, основанная на современных научно-технических достижениях. Все это было показано сегодня во время избирательного процесса выборов, потому что сплочение мы видели на избирательных участках. Люди приходили на выборы по зову сердца и высказывали свои позиции на выборах. И результат налицо. А что касается нынешнего курса, который заявил президент Ильхам Алиев, мы видим, что курс Азербайджана на современных экономических условиях будет соответствовать всем определенным нынешним вызовам. Bilirsiniz mi, seçkilərdə, yəni həqiqətən də əsas 3 şəraitin təmin olunması olduqca vacibdir ki, bu qlobal qarşıdurma fonunda seçkilər bütün nöqsanlara və söylənən iradlara və tənqidə baxmayaraq baş tutsun. Bunlar birinci şərt resursların səfərbər olunmasıdır. İkinci şərt xalqın və millətin səfərbər olması və həmrəy olmasıdır. Üçüncü isə iqtisadiyyatın elmi
tərəqqi nəticələri əsasında inkişaf etməsidir. Və Azərbaycanda hər üç şərt təmin olunmuşdur və insanlar da öz qəlblərinin səsinə cavab verərək yekdil şəkildə iştirak etmişdilər və Azərbaycanın hazırki Prezident Əliyev tərəfindən apardığı o kursu müasir iqtisadi inkişaf tələblərinə cavab verir. И в заключение я хотел бы сказать, как представитель группы дружбы парламента России и Азербайджана, мы будем активно развивать наши взаимоотношения, и это будут формальные и неформальные контакты, которые мы будем развивать в дальнейшем. Я вас искренне поздравляю с результатом и надеюсь, что российско-азербайджанские отношения будут усиливаться и будут нанести конструктивный победный характер. Dostlar, yekunda yenə də mən Azərbaycan xalqını, Azərbaycan prezidentini təbrik edirəm və qeyd etmək istərdim ki, Azərbaycan və eyni zamanda da mən bunu Rusiya-Azərbaycan Parlament Dostluq Qrupu adından söyləyirəm və bu qrupun nümayəndəsi olaraq çox inanıram ki, Azərbaycanla Rusiya arasında münasibətlər indən sonra da həm rəsmi, həm qeyri-rəsmi, həm formal, həm qeyri-formal şəkildə inkişaf edəcəkdir. Bir daha təbrik edirəm və əminəm ki, Rusiya-Azərbaycan arasında münasibətlər konstruktiv şəkildə indən sonra da davam edəcəkdir. Спасибо. Təşəkkür edirəm. Спасибо. Я хотел предоставить слово Алексею. Xanımlar, beylər, bəli, beynəlxalq müşahidəçiləri mətbuat konferansı keçirilir. Onlar öz müşahidələrini və gördüklərini, belə desək, mətbuat konferansında ictimaiyyətlə bölüşürlər. Biz isə Salam Bakuda xəbərlərimizi bugünlük yekunlaşdırdıq. Gün ərzində hadisələrin və xəbərlərin davamını Baku News-dan almağa davam edəcəksiniz. Saat 12-də Baku News-un növbəti buraxılışı təqdim olunacaq. Elə orada da mətbuat konferansının davamı, açıqlamalar və digər detallar ekspert şərhləri və araşdırmalarla birlikdə isə təqdim olunacaq. Mən İslam Qədirli, bugünlük bu qədər idi. Sağ olun, xəbərlə qalın.